Siz o Heydər Əliyevin dırnaqarası Dağlıq Qarabağ Respublikasının rəhbərliyi ilə danışıqlar aparması barədə üzə çıxan sənədə toxundunuz. Mən bir məqamı da deyim, hörmət tamaşaçılar. Deməli, ATƏT-in Minsk qrupunun Rusiyadan bir həmsədri var idi. Qazlar içi idi. Rusiyadan. Kazimirov idi də həmsədri. Kazimirovun hörmət tamaşaçılar. Azərbaycanda və ümumiyyətlə Qarabağda fəaliyyəti ilə bağlı xatirələr kitabı çıxıb. Haradasa 3-4 il bundan əvvəl. Hamı götürüb oxuya bilər orada. Kazimirov özü də qeyd edib ki, Heydər Əliyev birbaşa Sərkisyan, Koçaryanla onlar Dağlıq Qarabağın o qondarma rejimin başçısı olanda danışıqlar aparıb dəfələrlə Azərbaycanın dövlət rəhbəri kimi. Bizdən bunu gizləyə bilər. Azərbaycan ictimaiyyətinə deyilməyib. Amma Kazimirov bunu yazıb. Eyni zamanda Thomas Deval öz kitabında, Qarabağ kitabında Heydər Əliyevin Koçaryanla, yəni Ermənistan dövlət başçısı olarkən yox ha, Dağlıq Qarabağın rəhbəri olarkən, əlində Xocalının qanı hələ qurumamış, Heydər Əliyevlə danışıqları olub. Ona bir cavab verdilər o zaman Arif bəy, bir nəfər öz adamlarına kitab yazdırdılar ki, kövrə şəkildə belə cavab verdilər ki, Heydər Əliyev müdrik siyasətçi idi, o bilir, onun qatil olduğunu gizlətmirdi ki, sadəcə dövrün reallığı belə idi, onlarla danışdı, sonra isə məsələni keçirdik biz Ermənistan və Azərbaycan arası problemi, məsə, mövzuya və onlar ignor olundu, onlar kənara qoyuldu.